Səhiyyə Nazirliyi tərəfindən məktəb yaşlı uşaqlar, valideynlər və müəllimlər üçün sağlam uşaq mobil tətbiqi fəaliyyət göstərir. Mobil tətbiqdə məktəb yaşlı uşaqların sağlam böyüməsi və inkişafı üçün maarifləndirici materiallar yer alıb. Bu tətbiqdə ayrı-ayrı mövzular üzrə məqalə və videolarla yanaşı, çap materialları, infografika və digər materiallarda zərərli vərdişlərin mənfi təsirləri, sağlam qidalanmanın və hər gün fiziki aktivliyə vaxt ayırmağın vacibliyi izah olunur. Eyni zamanda mobil əlavədə xəstəliklərin əsas risk amilləri barədə ətraflı məlumat, o cümlədən fiziki və psixi sağlamlığın qorunmasına dair tövsiyələr var. Bu mobil tətbiqi həmçinin ailə və gənclər mərkəzləri, yerli dəstək qrupları, digər təşkilatların nümayəndələri, müxtəlif sahə üzrə mütəxəssislər üçün də faydalı bilgilər əldə etməyə imkan verir. Mobil tətbiqini telefonunuza iOS və Android sistemləri vasitəsilə yükləyə bilərsiniz.